awesome stuff. Uşaqlarında belə bir problem yoxdur. Amma oğlan uşaqlarında belə bir problem var. Ona görə də muğam müsabiqələrində oğlanlara, məsələn, bu 12-16 yaş arasında uşaqları oraya götürmələr ki, çünki keçibdir o. İkisinin səsi maşallah. Şahnaz bizim ən əziz muğamlarımızdan biridir və ikisinin də səsləri yəni müəllimlər də sağ olsun yaxşı öyrədib. Düz oxuyursunuz. Sadəcə olaraq artıq keçid dövrü başlayır bunlarda. Birində başlayıb, bu ikisində də artıq başlayır. Çox həyəcanlı idim. Yaxşı oldu. Mən heç inanmırdım ki, Məsum müəllimlə görüşəcəm. Onun qabağında nəsə ifa edəcəm. Bu da sizin sayənizdədir. Sizə də təşəkkür edirəm. Çox həyəcan var idi. Mən müəllimimin, Havil müəllimimin öyrətdiklərini hərfiyyən orada qeyd elədim, müəllimə oxudum yəni ki. Məsum müəllim də çox bəyəndi. Çox böyük xalq artistinin qabağında mən ifa elədim. Burada da həyəcan var idi, az idi ancaq biraz. Məsum müəllim də bəyəndi, çox şərəfsi keçirdim. Məsum müəllimin bugünkü mənə verdiyi demək olar ki, qiymət mən daha da həvəsləndirdi. Bizim kimi, nə bilim, gənc ifaçılara, gənc müəllimlərə dəstək olmağı bizə muğamımızın yaşamağına demək olar ki, səbəb olur.